Gələn aydan etibarən qeyri-neft və qeyri-dövlət sektorunda çalışan vətəndaşlar üçün müəyyənləşdirilmiş fiziki şəxslərin gəlir vergisi ilə bağlı güzəştlərin müddəti başa çatır. Vergi məcəlləsinə edilən dəyişikliklərə əsasən növbəti ildən etibarən əmək haqları 2500 manatadək olan vətəndaşlardan 3% gəlir vergisi tutulacaq. Yenabaz.com xəbər verir ki, bunu Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin üzvü Vüqar Bayramov öz sosial media hesabında yazıb. Sitat: "Bəs özəl sektorda çalışan hansı vətəndaşlarımız vergi güzəştləri şamil olunacaq. Məcəlləyə əsasən bütövlükdə bütün muzlu işçilərə 200 manat vergi güzəşti tətbiq olunur. Yəni, əgər vətəndaşımız özəl sektorda çalışırsa və onun maaşı 1000 manatdırsa, o zaman gələn aydan etibarən onun ödədiyi gəlir vergisi 24 manat olacaq. Bununla yanaşı bir sıra vətəndaşlarımızda güzəşt məbləği daha yüksək müəyyənləşdirilib. Şəhid statusu almış şəxslərin valideynlərinin, dul həyat yoldaşlarının və övladlarının hər hansı muzlu işdən vergi tutmalı olan aylıq gəliri 800 manat məbləğində azaldılır. Yəni, özəl sektorda çalışan həmin vətəndaşlarımız 800 manatadək maaş alırlarsa heç bir vergi ödəməyəcəklər. 1000 manat maaş aldıqları halda isə cəmi 6 manat vergi ödəyəcəklər. Eyni güzəştlər Vətən müharibəsi qəhrəmanlarına və milli qəhrəmanlara da şamil olunur. Qazilərimiz, yəni müharibə ilə əlaqədar əlilliyi olan şəxslər və qanunvericiliklə müəyyən edilmiş qaydada müharibə veteranı adı almış vətəndaşlarımızın gəlirindən isə 400 manat azaldılır. Yəni, gələn ildən etibarən özəl sektorda onların maaşları minimum əmək haqqı məbləğindədirsə, vergi ödəməyəcəklər. 1000 manat maaş aldıqları halda isə 18 manat vergi ödəyəcəklər. Qanunvericiliklə birinci qrup əlilliyi olan vətəndaşlarımız, məcburi köçkünlər və bir sıra digər vətəndaşlarımız üçün də müəyyən vergi güzəştləri nəzərdə tutulur. Bütün bunlar ilə yanaşı, son illər ölkəmizdə orta aylıq əmək haqqı məbləğlərində artım faizlərini nəzərə alaraq güzəşt məbləğlərinə baxılıb artırılması məqsədə uyğun olardı. Statın sonu.